Cezayir'i təmsil edən Kayla Nemur hazırda çıxış etməlidir. ...17 yaşlı atletdir. Dünya çempionatının gümüş mükafatçısıdır. Və Afrika. Sərbəst hərəkətlərdə baxa görək onun çıxışı necə alınacaq. Bir neçə bin hərəkətlərini izlədik. Daha bir mürəkkəb hərəkət. İkili, mintli salyum. Bəli, öz çıxışını uğurla yerinə yetirdi Əl-Cəzayir idmançısı. Sonuncu iştirakçı Kayla Nemur, Əl-Cəzayir təmsilçisi. Gimnastika tiri üzərində qadınların təsnifat yarışında. Bəli, çox mürəkkəb hərəkətlərlə başladı öz çıxışına. Və yaxşı da davam edir. Alqışlar qazanır tamaşaçılardan. Gimnast. Bu hərəkəti də pis alınmadı. Bəli, çox uğurlu çıxış edir Əl-Cəzayirli idmançı. İndi görək sonluğu necə olacaq və əla alınır. Sonluq da əla. Bəli, sonluq da əla alınır. Nəinki alətdən inmək, kiçik büdrəmələr belə olmadı. Və Cəzayir idmançısı Kayla Nemurun balı yüksək olmalıdır. Bununla da sonuncu idmançı idi ki artıq, sonuncu gimnast idi ki artıq öz çıxışını başa çatdırdı. Qadınların təsnifat mərhələsində gimnastika tiri üzərində idmançımız Nazənin Teymurova çıxış edirdi, bir daha xatırladıq, ancaq yüksək bal toplaya bilmədi, təəssüflər olsun ki. Və yekun indi cədvəl siyahı bizə təqdim olunacaq. Və artıq bugünün sonuncu çıxışını izlədik. Bugünlük
İdman gimnastikası üzrə Dünya Kubokunda təsnifat mərhələsinə yekun vurulur. Və sabah yarışlarda növbəti gün olacaq. Kaylıya Neymur'un yekun balını da təqdim etsinlər. Və artıq yavaş yavaş reportajımızı yekunlaşdıraq. Və bəli, artıq yekun nəticə hazırdır. 14,553 və birinci pillədə qərarlaşdı Əl-Cəzair idmançısı. Belə, hörmətli tamaşaçılar, reportajımızı yekunlaşdırırıq. Bu dəqiqələr ərzində bizimlə bərabər gimnastika mütəxəssisi Zəkəriyyə Muradlı.